Bakı gündəliyində keçən mövsüm ərzində biz demək olar ki, Bakının və Bakı kəndlərinin, qəsəbələrinin 60%-ına yaxın gəzdik. Hər birinin öz hekayəsi var idi, hər birində özünə uyğun bir rəvayət var idi, maraqlı insanlar var idi. Və onların arasında deməzdim ki, hansınısa daha çox sevdim və ya hansınısa daha çox az hörmət elədim. Amma elə buraxılışlarımız var idi ki, onları həddindən artıq çox sevdim. Misal üçün, Kubinka buraxılışı. Xatırlayaq. Bakının paralellər məhəlləsindəyəm. Buranın reallığı tamamilə fərqlidir. Bakının ən qədim məhəllələrindən biri olan Kubinka öz abhavasını illər boyu qoruyub saxlayıb. Bu məhəllədə keçmişdə nələr yaşanmayıb? Kimlər gəlib keçməyib ki? Kiminsə xatirəsində bura doğma məkan, amma kimin də xatirəsində keçilməz məhəllə kimi qalıb? Bizim xatirəmizdə isə ən çox bu il itirdiyimiz sənətkar Cavanşir Məmmədovla Kubinkada yaşadıqları haqqında aldığımız məlumatlarla qaldı. Cavanşir müəllim, hamı çox gözəl bilir ki, tapılmayan nə var idisə Sovet dönəmində Kubinkadan tapmaq olurdu. Bəli. Siz də burada alış-veriş eləmişsiniz, siz də bura tez-tez gəlib yedmişsiniz və sizin uşaqlığınız da hətta burada keçib. Burada yaxında yaşayırsınız. Bəli. Mən elə buralarda böyümüşəm. Bu küçədə Məhəmmədlilər yaşayır. O birisində çoxluq təşkil edir. Məsələn, o birisində tutalım ki, dağlılar yaşayır, o birisində qubalılar yaşayır. İndi siz mənə sual verin ki, buranın adı niyə Kubinka deyilir? Niyə bura Kubinka deyilir? Ona görə ki, bura gələn mallar, bura ticarət mərkəzi olub da. Məsəl üçün, içəri şəhərdə alver olmuyor, pal-paltar alveri olmuyor, tapılmayan pivələr olmuyor. O vaxtı Coca-Cola bir dənə burada olardı, Fanta bir dənə burada olardı. Bura Krasnoselski deyilən Slobodadan, bəli, qırmızı qəsəbədən. Qırmızı qəsəbədən yahudilər İsraildən bura mal vururdular. Hər məhəllənin, hətta hər döngənin, həyətin yazılmayan qanunları olub. Və bəzi yerlərdə indi də var. Kubinka həmin yazılmayan qanunların daha sərt olduğu məhəllələrdən olub. Nə idi bu qanunlar görəsən? Kənar adam gəlib burada rahat özünü hiss eləyə bilməzdi. Mümkünsüzdür. Bilsən nətəri, məsəl üçün. Deyirəm, məsələn, əlin cibində fit çala-çala gedəsən, orada belə promoy boynun dalına gəlirdi. Olmaz. Mümkün deyildi. Buranın yazılmayan qanunlarından ən birincisi o idi ki, burada gedəndə özünü səliqəli aparmalı idi. Hamıya hörmət. Sakit sənə, hamıya yox, hamı sənə hörmət edirdi burada. Sən sakit gəlib keçməli idin bu məhəllədə. Ay qızınla qol-qola keçəsən, ay nə bilim, daha onu açıq deyirəm. Aynə bəyim, qısa paltarda keçirsən, elə şeylər yoxdur. Kəsərlər, xanımın qabanı deyərlər, haradan gəlmişsən ora. Daha şey gələnməz. Sən o vaxtı belə sürə bilərdilər. Saxla. Saxla. Yavaş. Hörmətsizliyidir, ya, değil mi? Əlbəttə ki, yavaş sürgünən səsin səmirin gəlməsin. İndi gedəcəyimiz yer haqqında çox eşitsəm də ilk dəfə də ora gedirəm. Elə həyətə daxil olandan bu yer məndə qəribə hisslər oyatdı. Bilmirəm nədəndir. Amma içimdə elə bil biraz həyəcan, biraz təşviş əmələ gəlib. Ən çox isə maraq hissi var. Çıldaq otağına yaxınlaşıram. Köhnə həyət, darısqal otaq və çıldaqçı xanım. Onunla söhbətə hansı sualdan başlayayım bilmirəm. Çoxdur sualım. Bu çıldaq nə olan bir şeydir? Mənə biraz danışın da bunu. Çıldaq, bilirsiniz, qorxunu götürür. Tək qorxu yox, çox şeyə kömək edir o. Adam qorxanda görsən qan yaxşı işləmir, qaraciyərə ziyan eləyir, mədə altı vəzə ziyan eləyir. Çıldaqdan sonra bunlar başlayır öz funksiyalarını yaxşı yerinə yetirməyə də. Qorxu vaxtı pozulur, qorxudan sonra başlayır yaxşı yerinə yetirməyə. Çıldağı necə öyrənirlər? Buna xüsusi qabiliyyət lazımdır? Genlə keçən bir bacarıqdır? Bilirsin necədir, hər yerdə belə şey yoxdur. Ərəflərdə də var, burada çünki ərəb oğlan gəlmişdi, dedi bizdə də var bunu. Ancaq onlar xurma yağı vururlar, sonra vururlar, biz belə vururuq. Sonra Çinlərdə var, iynə ilə malicə, Tibetdə var. Bizdə də budur, milli təbarifətdir. Ona görə bu xeyir eləyir adama. İndi çox yerdə açıblar da belə çıldaq ocağı. Açılıq da indi belə də, amma... Düzdür bu, yoxsa yox? Əlbəttə düzdür. Bura gəlirlər,
şikayet edirlər ki, yandırdılar bizi, yerinə düzgün vurmadılar. Bu çıldağın nöqtələri var. Aha. Çiladağ, yəni 40 dağ deməkdir. Hı-hı. Bədəndə insanın bədənində qorxuya görə əlamət olan 40 dənə yer var, nöqtə var. O nöqtələri biz çıldağ eləməsək, başqa yerlər eləsək, onun xeyri yoxdur. Yəni o nöqtələri düzgün bölmək lazımdır. Mütləq o nöqtələri düzgün bölmək lazımdır. Bunu öyrənmək olar? Öyrənmək olar, nə olmur ki? Sizdən öyrənib özünə çıldaqçı açan olub heç? Adam var, gəlir burada öyrənir, gedir əşi pulu qazanacağam. Gedir necə gəldilim yola salım, amma bu günahdır. Biz bunu milli təbabət olmaqdan başqa Allahdan da qorxmaqla bunu düzgün eləmək lazımdır. Əgər sən uzaqdan, məsələn olur ki, lap xarici ölkədən bura icra edim, sənə qədər var gəlir. Mən onu yalandan çıldaq eləyim, yola salım, hara gəldi? Sonra özüm bir dərd taparam ki, düzgün eləmir. Düzgün eləmək lazımdır. Ona görə bir dənə burada çıldaqdı, bir də vaxtilə də elindi də vardı, maşdağada seyir məhləsində. Siz kiməsə öyrədirsiniz bunu, nəsildən nəsildən? Mənim də gəlinimə öyrədəcəm, bəs nə? Gəlinə oğula düşdüyünə görə bu, ocaqda gəlin qalır, gəlinə də öyrədəcək. Çıldaq insanlara kömək məqsədi ilə edilir. Deməli, bu işin maddi tərəfi həm var, həm yox. Yəqin ki, gələnlər öz imkanına görə hərəkət eləyir. Bu işin konkret qiyməti olduğuna inanmıram nəsən. Biz qiymət demirik, bizim üçün demirəm. Elə adam var gətir, bura 100 manat qoyur, məsəl üçün deyirəm. Elə adam var gətir, 20 köpük qoyur. Mən o 100 manatın pulunu özünə qaytarmıram ki, 20 köpüyə deyəm, sənin pulun yoxdur, nəsə belə verirsən. Biz qiymət danışmırıq. Hələ elə olur ki, mən özüm taksiyaya mindirib yola salmışam, xəstənə bilmişəm, imkansızdır. O dövrdə ağır və keçirməz məhəllələrdən biri də Yasamal məhəlləsi idi. Biz Yasamala da getdik, orada da çəkdik. Orada məşhur göyərçin saxlayanlar var idi, böyük itlər var idi. Amma kriminal aləmində söz sahibi olan bir Cavanşir var idi və onun haqqında da biz bir sürət hazırlamışdıq. Onu da xatırlayaq. Bir 2-3 dəfə Cavanşir özü rəhmətli yanıma gəlib gedib, başının üzünü qırxmışam. Sahib dayı ilə danışdıqca hiss eləyirdim ki, o Cavanşir haqqında çox şey bilir, amma danışmaqda çətinlik çəkir. Əməkdaşlarımız onunla həmsöhbət olmağa çalışdılar. Qərara gəldi ki, ölümü haqqında məlumat versin. Dəfində sözünü açığı, axın çox idi, teloşu, çox adam gəlmişdi, da yer yox idi. Cəsamalda Cavanşirin cənazəsi evdən çıxdı, düz bura kimi çiynində gətirdilər. Daha maşına zada qoyub götürmədilər. Çiynində gəldi cənazə o zürmə. Axın var idi, millət var idi ona görə. Sahib dayı bizə onun haqqında danışacaq daha dəyərli insanın olduğunu bildirdi. Biz də onun axtarışına başladıq. Biz onu çox çətinliklə tapdıq. Bizimlə danışmağa razılıq versə də xahiş elədi ki, üzünü göstərməyək. Biz də bu xahişə əməl edirik. Söhbət Dağlı Cavanşirin bacısından gelir. Çox söz demək olar, mənim üçün çətindir. Yəni o günlərə mən qaydalı pis oluram, çox pis oluram. Düz o günlərlə yaşayıram, o yaddan çıxandı, amma ki, nə deyim? Görəsən, hər iki qardaşını itirmiş bir bacı üçün Yasamal indi necədir? Fərqlidir mi? Çox, çox fərqlənir. Cavanşir başqa cür deyir, nə bilim. Qoymur uşaqlar pis yola qoymur getməyə. Bütün oğlanda qapılar açıq qalırdı, narkomaniya yox idi. O Noruz bayramı günü idi, martın 21-i. Gəldi evə, deməli qardaş, nə tez-tez gəlib gedirsən. Dedi, bacı deyirlər, bayram günü, evə 7 gün gəlib gedməsin, 7 dəfə. Sonra evə qismət olmursan, hələ. Hələn üçün sonra qayıtdı, bacı, eşitsin, mən tutulmuşam, inanma, eşitsin, ölmüşəm, inan. Dedim, o qardaş, bu nə sözdür? Dedim də bir sözdür. Dahilən içində doldu, bayram günü. Nailə xanım danışdıqca maraqlı məqamlar ortaya çıxırdı. Bu məqamlardan biri də oldu ki... Heç biz bilmirik, o Eləncinin bir oğuldu. Biz sonra bilmişik. Erşənə birinci ad verilmə, Erşən istəməmişdi. Cavanşir getirmişdi o adı. Çox biz bilmirik, biz sonra bilmişik. Biz hər şeyi o ölümdən sonra bilmişik. O rəhmətə gedən günü gördü, millət tökülüb. Cavanşir uşaqlıqdan mənim yanımda böyüyüb. Qardaşı Erşanda, Cavanşirda. Dedi, baba nəsillikdən qovmaq biz, ata-baba qovumluğumuz satır. Cavanşirin çox böyük imkanları olub. Yasamalda qoymurdu narkotik satılsın, uğurluq olsun. Onun fikirləri var idi ki, yaxşı şəraitlər qursun, kasıb ailələr üçün. Ailəsiz ailələr üçün, onlar üçün bir yerə yığılsın, iş düzəltsin onlar üçün.
Hamısı getdi, ürəyində getdi. Qoymurdu heç kimsi, kimsə oğurluq eləsin, oğurluq eləyən nəqazat eləyirdi. Çıxar, deyirdi, nə eləmsən, xərcləmsən, deyirdi, gələ pulu apar, cəmatın haqqısabını getər günə. Ölməmişdən bir gündə qabaq, heyvan kəsdi, kəsib küsubları bayram qabağı idi də. Payladı, neçə nəfər adama payladı, 30-40 adama produktları payladı, ət payladı, yağ, qənd, çay, pesuq. Payladı cəmaata. Nailə xanım dediklərini haqq qazandıran qohumu Abdullah ailənin xəbərsiz olduğunu bildirsə də, amma Cavanşirin tutduğu yoldan atasının xəbərdar olduğunu söylədi. Evə bildirmirdi. Atası rəhmətli bilirdi. Atası ona bir gün dedi ki, ay Cavanşir, əl çək buradan. Dedi ki, bu oyun belə şeydi ki, girdin öyle çıxı bilmirsən. Çıxdın sən vurulmalısın. Əlbəttə ki, bizə üst tutanlar arasında pis vərdişi olan insanlar da var idi. Verilişimizin mövzusu ayrı olsa da, insanlıq borcumuzu üstün tutub bir gənci də xilas etməyə çalışdıq. Və xilas etdik də. Narkotikdən əvvəlki həyatımda işim olur, gizim olur. Nəyəsə bir marağım olur. İndi işlərin nə iş var, nə güz var. Buna qədər bəs müalicə haqqında düşünməmsən, müraciət etməmsən? 12 dəfə narkolojidə yatmışam, xeyir olmuyor, çıxancım eləmişim. Bugün sənin dalınca gəlmişik ki, səni müalicə yaparaq. Bununla bağlı nə düşünürsən? Mənim özümün inanmağım gəlmir. Yəni, elə bir şey olar. Və biz bir neçə yerə müraciət elədik. Ümid Yeri Rehabilitasiya Mərkəzi onun tam sağalması üçün təmənnasız müalicə edəcəyinə söz verdi. Biz də onları çağırdıq. İlk növbədə anası onlarla tək danışdı. Ana ürəyi. Daha sonra isə əməkdaşlarımız onlarla danışıb prosesi aydınlaşdırmaq istədilər. Onunla görüşdürdük. Gəncimizin müalicə üçün tam razılığını aldıq. Daha sonra isə keçəcəyi proseslər haqqında maraqlandıq. 6 aylıq tam kursdur, yerləşdiriləcək rehabilitasiya mərkəzinə. Yaşadıqlarında, zehni təhlillərində, həyat təcrübəsində, narkotik istifadəsinə gətirib çıxaran səbəblər köklü şəkildə araşdırılacaq və aradan qaldırılacaq. 40 gün kəskin abstinent dövrü olur. O dövr ərzində də maksimum sevgi, qayğı çərçivəsində psixoloji pristuplarının, emosional pristuplarının öhdəsindən gəlməkdə əlimizdən gələn eləyəcəyik. İnşallah ki, nəticə siz də görəcəksiniz ki, ürək açan olacaq. Və budur. O artıq əşyalarını yığıb evdən çıxmaq üzrədir. İnşallah ki, mən inanıram ki, sən dalınacaq. Əsas odur, sağalmaq istəyirsən. İstəyirəm. İstəyirsənsə, biz sənin həmişə yanındayıq, qardaş. Sən bir müddət sən o, belə deyək də, o başlığı bizə emanət elə, biz sənə kömək eləyəcəyik. Mən bunu şahid olmuşam dəfələrlə. Sadəcə bir balaca özündə güc tapıb, özünə şans ver və başla. Ana ilə sağollaşıb getmək vaxtıdır. Ananın göz yaşlarını görən əməkdaşlar onu sakitləşdirir, narahat olmamağını xahiş edirlər. Evdən çıxarkən qonşuluqda qurulan toyxanaya gözü sataşan gəncimiz orada bir neçə saniyə ayaq saxladı. İçində qəribə bir düşüncələr var idi. Sanki öz gözəl günlərini xatırlayırdı. Bəlkə də öz toyunu, istifadəyə qədər xoşbəxt və sağlam həyatını, sanki evdən çıxarkən yenidən xoşbəxt günlər onu gözləyir deyə bir işarə idi onun üçün. Biz onu bir neçə vaxt sonra yenidən ziyarət edəcəyik. İndi isə ona yalnız tutduğu düz yolda uğur və dözüm arzu edirik. Sonda isə dözməyib yaxınlaşıb, bir daha onunla sağollaşıb, övladını öpdü. Biz Maştağada olanda Maştağanın da öz yadda qalan məqamları var idi ki, hansı ki öz bizim ürəyimizdə öz izini buraxmışdı. İstiqanlı cəmaatı, tarixi abidələri, köhnə hamamları, amma bir evdə var idi ki, o heç vaxt yadından çıxmır. Saatlı ev. Ramiz müəllim, neçə saat var burada? Burada 3000-ə yaxın saat vardı. Nə qədər vaxt ərzində toplamışsın bu saatları? 30 il ərzində. Hardan oldu bu sevgi? Dəqiq vaxtı sevirsiniz yoxsa? Yox, əlbəttə ki, mən əsas bu mexanizmləri sevirəm. Amma əsas səbəb isə atam saat ustası olubdu. Elə onu yaşamaq üçün ona görə fikrə, qərara gəldim ki, belə bir muzey düzəldim. Tanış eləyin də məni burada ən dəyərli saat hansıdır? Valla, demək olar ki, burada mənim üçün hamısı dəyərlidir. Çünki bu saatların hamısı bir-bir özüm yəni, təmizləmişəm, yumuşam, qoymuşam, bərpa eləmişəm. Hamı əzizdir. Amma gözəl mexanizmlər vardır burada. Misal üçün, ən maraqlısı hansıdır?
Maraqlı saatlar mənim öz əl işlərim var. İndi onları sizə göstərərəm. Göstərim. Amma yaşı çox olan saatlarım da var. Məsələn, bu saat sizin arxanızda olan saat 1700-ci ilin saatidir. Hardan tapdınız bu saati siz? Bunu mənim üçün, bunu daha doğrusu haradasa bu yaxınlarda, bir 4 il olar tapmışam. Hollandiyada yaxın adam var idi. Mənə şəkilini göstərdi, göndərdi mənim üçün. Pulla alırsınız da bu saatları? Müəyyən hissəsini. Müəyyən hissəsini pulla almışam. Amma yəni o saatları alıb, elə belə buradan asmamışam. Onları təmir eləyib asmışam. Elə saat olub ki, tullantı olubdur. Amma mən onu bərpa eləmişəm, qoymuşam bura. Bax, görürsünüz ki, saatın deməli magnetik hissəsi yuxarıdadır. Mən burada dəyişiklik eləyib magnetiki yuxarı çıxartmışam. Bu saatın özü elə magnetikdir. Görürsünüz, özü bəli tərpənir. Sonra magnetiki aşağı yuxarı eləmişəm. Bu sola sağa olmalıdır, aşağı yuxarı eləmişəm. Deməli, bu zamanı əlləri ilə göstərir. Deməli, bu tərəf dəqiqəni göstərir, o tərəf saatı göstərir. Bu da mənim öz əl işimdir, bunu da mən düzəlmişəm. Özünüz niyə saat taxmışsınız bəs? Mən saat taxmamışam bu vaxta qədər. Bu vaxta qədər Ramiz dayı saat taxmayıb. Taxacağım inşallah, bir cib saati qoyacağım cibinə. Bundan sonra? Bəli. 30 ildir bu saatları toplayırsınız, saat taxmamışsınız. Hansı saati gözləyirsiniz, hansı saat olmalı? Bəlkəm özüm bəlkəm o mexanizmdə bir bazı değişiklik elədim, qoydum. Taxdım. Bizə xəbər eləyin. Artıq çox maraqlıdır mənə ki, siz hansı saat taxacaqsınız? Bunlar yaxşı gözəl. Bu Almaniyanın istisi olan saatlardır. Özür də, həmin saatlar bu Almaniyanın saatları əsas iki yükdən ibarət olur da. Amma görürsün, bu saat üç yükdən ibarətdir. Bu o deməkdir ki, həm quş çıxır, saat neçə də onu görsə, eyni zamanda bir musiqi də salır sonra da. O birisi qapını açır. Bunlar Almaniyalıdır. Sonra din saatlarımız var. Sonra bu saatlerin özü, bax bu saatleri görür ya burada. Hı-hı. Bunlar çok güzel saatlerdir. Özü de nadir, az bırakılan saatlerdir. Yani mən mexanizmine bunlar, göre güzel. Mexanizmine göre, bəli. Həm de ki, o elektrik mexanikidir bu saatler. Bunlar çok az bırakılıbdır. Bunlar mənim elime düştü, bir yerde gördüm. Hı-hı. Zakas verdim, geldi ama işlək vəziyyətdə döyürdü. Amma indi hamısı işlək vəziyyətdədir. Bax, bir dənə zəhmət olmasa, elə o saatin, birinci saatin bir dənə mexanizminə bir dənə diqqət yetirsiniz, özünüz görərsiniz onu. Bir baxın, görün işlək vəziyyəti necə görürsün onu. Görsənir də. Bəli. Bunlar çox gözəl saatlardır. Bu isə Ramiz dayının digər ixtirası. Şam ilə saatı bilmək. Amma keçmişdə belə saatlar olub. Özü bu hal-hazırda işlək vəziyyətdə idi elə. Deməli, həm otağı işıqlandırır. İndi saatımız nədir? 2-3 işləyirdi. Bu 2-3 işləyir. Buyur. Həm otaq işıqlanır, həm də zamanı bilmək olur. Sizi inandırım ki, saatların səsli olmağına baxmayaraq, mən heç vaxt inanmazdım ki, bu qədər saat insanı sakitləşdirə bilər. Özümü lap psixoterapevtin seansındakı kimi hiss elədim. Kimsə var ailədə sizin yolu davam etdirir? Nəvələrim, evladlarım, amma əsas nəvələrim maraqlanırsın. Maraqlanır yoxsa öyrədirsiniz? Öyrədim deyəndə ki, bu elə şeydir ki, bəlkə də elə öyrədmək lazım deyir, elə avtomatik ki, onlar baxırlar, görürlər, mən sökəndə elə bəs eləyirməyələ gəlir. Allah ömür versin sizə. Çox sağ olun. Vaxtınız çox olsun, zamanınız uzun olsun. Çox sağ olun. Çox siz sağ olun. Sizinlə bərabər. Balaxanının gözəl küçələrini gəzdik, insanları ilə danışdıq, adət-ənənəsini öyrəndik. Balaxanını təmsil edən meyxanaçılarla da söhbət elədik. Onlar da bizim üçün meyxana deməyi unutmadılar. Doğma məkan, doğma diyar Balaxanı, doğma məkan, doğma diyar Balaxanı, fəxr edirik yaxşı ki, var Balaxanı, fəxr edirik yaxşı ki, var Balaxanı. Doğma məkan, doğma diyar Balaxanı, doğma məkan, doğma diyar Balaxanı, fəxr edirik yaxşı ki, var Balaxanı, fəxr edirik yaxşı ki, var Balaxanı. Hə, bir-birinə aləmi qatmışıq biz, vaxt olub ki, yazıb yaratmışıq biz, bu kənddə böyümüşük, boyatmışıq biz, biz üçün olubdur iftixar Balaxanı,
biz üçün olubdur iftixar Balaxanı. Doğma məkan, doğma diyar Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Danış sənətlə Balaxanlılar üçün, yaxşı cəhətlə Balaxanlılar üçün, ümumiyyətlə Balaxanlılar üçün. Bakı bir ürəkdir şah damar Balaxanı. Bakı bir ürəkdir şah damar Balaxanı. Doğma məkan, doğma diyar Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Pozulmasın qoy hafizən yaddaşın. Gör nə qədər vardır ürək sirdaşın. Gör nə qədər vardır ürək sirdaşın. Yolu burdan keçir Tural qardaşın. Haçan yolu düşürsə Tural qardaşın. Düşür yadına bir ixtiyar Balaxanı. Düşür yadına bir ixtiyar Balaxanı. Doğma məkan, doğma diyar Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Bakı gündəliyi verilişin təzə verər. Tural Əsədov öz dəyərin sözə verər. Art kafedə qovurmada sizə verər. Datdı qəlyan altına har Balaxanı. Datdı qəlyan altına har Balaxanı. Doğma diyar, doğma diyar Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Ürəklər istəyir, ayaqlar gəlir. Ürəklər istəyir, ayaqlar gəlir. Həm yaxınlar, həm də uzaqlar gəlir. Bizim kəndə hər gün qonaqlar gəlir. Çəkilişlər gedir, qonaqlar gəlir. Artıq olubdur popülyar Balaxanı. Artıq olubdur popülyar Balaxanı. Doğma məkan, doğma diyar Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı. Bakı ağacından 32 budaq açıb. Xeyli dahilər böyüyüb, ayaq açıb. İndi hətta turistlərə də qucaq açıb. Təmiri ilə əlaqədar Balaxanı. Təmiri ilə əlaqədar Balaxanı. Doğma məkan, doğma diyar Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Fəxr edirik yaxşı ki var Balaxanı. Türkan qəsəbəsində filmləri xatırladacaq sevgi hekayəsini əvvəlcə eşitdim. Daha sonra sizə çatdırdım. Elə belə yerə demirlər ki, əsl sevgi hekayəsi real həyatdan götürülmüş hekayədir. Kiçik yaşlarında idim. Böyüdü, əmim oğludur. Çıxdı, getdi əsgər 50-ci ildə. Mənim rəhmətli qaynanam gəlib görürdüm ki, oturub ağlayır. Deyirdim, ay dostu, neş ağlayırsan? Dedi ki, oğlum gedib əsgər. Mən də yetimliklə saxlamışam onu. İndi buna baxan yoxdur, qoca arvaddır. Mən gəlirdim ona çay, çörək verirdim həmişə. Bu əsgərliyini çəkdi 3 il. Əsgərliyini çəkəndən qaynanam dedi mənə ki, mən səni alacaq. Mən qeyddim ki, sən bəqəm ki, hələ mənə yapışmışsan ki, səni alacaq. Amma oğlum burada yox, bir şey yox. Mən oğlumu tanımıram. Nə olsa əmim oğludur. Tanımıram, bir şey eləmirəm. Mən bəqəm sənin oğluna gedirəm ki, sən mənə al. Dedi, ölsən də alacağım səni, qalsan da alacağım səni. Bu əskərlikdən gələnəcə qaynanam bəqənim, qaynanam alın məni. Mən də əskərlikdən gəlmişəm. Anam deyib mənə, mən də anamın sözünü təsdiq eləmişəm. Mən də gəlmişəm, tanış olmuşam, sevmişəm, mehriban olmuşuq bir-biri ilə. Toyumuzu eləmişik 56-da. Toyumuzu eləmişik. Allah canımızı sağ olasın. 6-da uşağımız olur. 68 ildir həyat qurmuşuq. 21 dənə növəm var, 33 dənə nəticəm var. Hal-hazırda yaşayırıq. Bu da qocalım, mən də qocalmışam oğlum. Bir-birinin sözü, bir-birinin gedib bağazına. Aqsaqqalımıza və ağbirçəyimizə indiki gənclərin tez-tez evlənib boşanması haqqında sual verdim. Nənəmiz sanki bu sualdan bərk əsəbləşdi. İndi o sən onun anıcım adamı götürüb primer çəkmə. Onun anıcım da elə var onun ya qanında, ya suğunda. O elə çıxan çıxacaq, qalan da qalacaq.
Beyəm ki, köynə paltarsan ki, hər adamın evinə giydirəsən, yox. Həyatdır. Həyatı bir dəfə seçdim, qutarmalıdır. Öldün də görək oradan ölüm çıxsın, qaldın da görək oradan qalın. Bu qədər bir yerdə zaman keçirdiblər, övlad böyüdüblər. Bəs görəsən, indiki vəziyyətlərindən razıdırlar, hələ də xoşbəxtlər. Xoşbəxtlər, yəni. Balalarım köməkli yedir, yağımızı, körəkimizi, pəndirimizi, produktumuzu alırlar, götürürlər. O ki, aldığı pensə, gəm bol bizə bəs edir, heç kimə möhtac deyilir. Hörmətli xanımlar, bu yerinə diqqətlə qulaq asın. Görün, sevən adam öz sevdiyi ərini hər gün necə yola salırmış. 4 tamamda dururdum, peçi isti eləyirdim, onda mazutla yanırdı. İsti eləyirdim, saat 5 tamamda çörəyini yiyirdi. Baz yoxdu, çörəyini verirdim, ona yiyirdi. 5 tamamda artıyoma gedirdi. İşəyəcən, saat 8-əcən işinə çatsın. Uşaqlarımı yer bir yer eləmişik. Hamısı üçün öyəşik tikmişik, toylarını eləmişik, növələrimiz var, indi içimiz qalırıq. İndi mənə qulluğu bu edir. Səhər axşam yeməyimi pişirir, yerimi yığır, yerimi salır. Sonra, onca da günlük güzəranı indi bunu ilə keçirdirəm. Dialoq əsasında babamız nənədən çox razı olduğunu dəfələrlə dilə gətirsə də, söylədiyi bu ifadə məni həm kövrəltdi, həm də Romeo və Julietta sevgisini xatırlatdı. Deyir ki, sən ölsən... O ölsə, mən yaşamaram. Mən onsuz yaşaya bilmərəm. Mən onun məhəbbəti mənim ürəyimdə çoxdur. Mən çox sevmişəm onu, uşaqlıq dövrümdən. Mən onun qatını çox sevmişəm. Eşitdiyimizə görə nənəmiz gözəl şeirlər yazır. Abi, bizim əzi sənatını şeir deməkdə bildirir. Piyadırıldın, nuri kildədir, qoyur deyə. Fürsət bilib, axsaqqalımızdan icazə alıb, ondan bizə şeir deməyini istədik. Nadamə söz demə, götürməz üyid. Sərraflar yanında sözünü üyid. Atalar demişdir, bar verməz süyid. Bunu eyləməsən, kələn yaxşıdır. Bu da nənəmizin bizə söylədiyi şeir. Əla deyib bitirmək istəyirdik. Babamız nənəmizə təkid ilə daha bir şeir deməyini istədi. Amma əyləncəli istədi. Nənə də babanın sözündən çıxmadı. Dam daram, damda daram, dam stubu yoxdur aram. Dərdindən arıqladım, üstə o kilo devit qıram. Kansi kansi yatibə pismo piçal. Paçımı pismodan yoxdur xəbər. Bəlkə bu Mamet-dəsən, başqası ilə gezməkdəsən, praşu yat və atibətini göndərəsən. Bəs o Türkanda tikintiyə, zirvəyə qalxmaq istədiyim məqamda əməkdaşlarımız dedilər ki, çıxma, yıxılarsan, mənim ora çıxmağım yadınızdadır, mənim hələ də yadımdadır. Biraz ehtiyatlı olun, bu. Papanin'də bizi izləyən bir nəfərin sonda bizim çəkilişimizin saxlaması. Papanin'də çəkiliş eləyəndə müxtəlif insanlarla rastlaşdıq, müxtəlif məsələlərlə toxunduq. Bu nədir, niyə görəsən? Qardaş, bir dəqiqə yanım. Olmaz. Qardaş. Olmaz, qardaş, olmaz. Sənan. Sənan. Bəli. Sənə məşğul oldu, xərç edin. Olmaz. Yəz sən buranı sən. Keçkə bura. Məcbur olub yaxınlaşıb ona cəmi bir söz dedim. O da bunu eşidib oradan uzaqlaşdı. Gözəlləşən Əmircan qəsəbəsində olduq. Burada real həyatdan götürülmüş məşhur film Güllələnmə Təxirə Salınırın əsl qəhrəmanının qəbrini ziyarət elədik. Kənd cəmatı da onun haqqında ağız dolusu danışdılar. Əmircan üçün böyük bir şəxsiyyətdir. Böyük şəxsiyyət olub, heç yadlardan da çıxmır, həmişə yaddadır. Məsələn, müharibə vaxtı bu cəmatın
aclıq olub da, o ölməmək üçün çox işlər görüb. Əmircan üçün, qonşu kəndlər üçün çox işlər görüb, çox köməklik eləyib. Mən də böylərindən eşitdiyimə görə, məsəl üçün, demək olar ki, hər 10 gündən bir, hər həftə 10 kisə, 15 kisə, 20 kisə un gətirirmiş, yağ. Evdə, qadınlar o vaxt evdə olublar hansı da, iş olmuyor bak. Tapşırırmış ki, təmiz yağla yoğurun ki, kətə pişirin, cəmaata paylayın ki, tutumlu olsun da. Müharibə dövrü olub, aclıq olub, insanlara çox əl tutub. Varlılardan görüb ki, kimlərsə varlıdır, çox həddini aşır. Bəli, onları pulunu götürüb kasıblara verib ki, acından ölməsin millət, cəmaat. Ona görə də cəmaat onun həmişə hörmətini saxlayıb, həmişə də ona rəhmətdir. O, deyirlər, bir dəfə samolyota minən vaxtı, o vaxtı samolyotun yaxınlığına gəlib çatmaq olurmuş da. Kimsə olsun qışqırıb ki, bu samolyota minən vaxtı ki, da dala qayıda bilməsin, tini vor, yəni sən oğru döyürsən. O da oradan çönüb, belə deyib ona ki, yesli yəni vor, sayızı varı neydi? Əgər mən oğru döyürsən, döyürəmsə, onda sayızda oğru yoxdur. Oğru yoxdur, gör, məsuliyyətə bax. Bir dəfə birinin evinə giriblər, 3 nəfər olublar oğurluğa. Böyük bir adamın gəliblər, görüblər ki, evdə bir qız uşağı var. Qız, yeni yetimə bir qız. Bunun yanındakilər istəyir və təcavüz eləsinlər qıza. Bu qoymayıb. İllət də birin vurub dələ. Vurub deyib, biz bir qeyilət döyürük, biz oğruyuk. Bələ bunun ki, o sonra, hacansa tutulandan sonra, bunlara iş kesiləndə, obuslar sürgün eləyiblər. Bunun bir dənə o əməlinə görə 25 il iş verildi ona, gelib 25 il türmüyə, şükür Allah'a sağ salamat gəlib çıxmışdı, yaxşı iş oldu. Film də var, o filmin adı adlanır, güllələnmə təxirə salınır. Hoş geldin Xanba gələm. Yəni, içməz sələm, səxnasın səni kələm. Səlam. İçməz sələm. Səlam ələyəm. İçməz sələm. İşlər necədir, alver gedir? Şükür Allah'a dönəm, içməz. Dönəm Allah'ın kimi eləyir. Sözde adam oxşuysan, gəlin əmindir. Neyine, fikir vermə ginəm. Di görüm, nə dərdin var? Mən böylərimi eşitmişəm ki, məhkəmədə aydın olub ki, bunlara güllələmə veriləcək. Hökumdəki sabah oxunulacaq. Hamısı evə şey gəliblər ki, sabah güllələmə oxunacaq imrara. Səhər durubu gediblər məhkəməyə, məhkəmədə güllələmə adı çəkilməyib. Tamam dəyişilib. Necə olub bu, haradan zəng vurulub, nə olub, nə iş olub. Amma nəsə iş görülüb ki, daha bu dəyişilib statiya gecə ilə. Güllələmə ləğv eləyiblər. Allah rəhmət eləsin, xanım. Onun dövründə tamam başqa cür olur. Məsəl üçün, biz baxırıq indi, görürsən ki, bir qadının sumkasından telefonu oğradılar, qaçdılar. Ya əlindən telefonu aldı, qaçdı. Ona oğurluq sayılır. Xanım dövründə belə şeylər olmuyor. Yəni, qəbul olunmuyor belə şeylər. O Komi Aysir'de, Ac Eldar dedi, Komi Aysir'de o vaxtı bir qanun olub. Türmədə kim ki vəfat elədi, onu elə türmənin kənarında bir qəbri sandıq olub. Orada bastırırmışlar. Ta bunun cəza müddəti qutarandan sonra kimsə ailəsindən gəlib bunu apara bilər. Belə cəza müddəti qutarmış, meydi vermiyorlar işte. O vaxt belə bir qanun olub. Onun Azərbaycana gətirilməyi əmmin çox zəhməti olub. Onun dostu ilə, Əhməd ağa ilə. Deməli, bizdə burada Suraxanı bazarı deyirlər. Suraxanı bazarından düz hava limanına qədər maşınlar düzülüb aeroporta qədər. Onun cənazəsini Komi Aysirdən əmimlə, Əhməd ağa dostu ilə bir yerdə kəndin cəmaatının vasitəsi ilə, kənd cəmaatı. Əmrəzan elə də bir kasıb kənd olmayıb. Yəni, cəmaat yığışıb pul tədariki görüblər və onu Komi Aysirdən səhv eləmirəmsə 1961-ci ildə Xilə kəndində dəfn eləyiblər. O can verəndə orada türmədə deyib ki, biz mənim dalımcan gələcəklər, mənim dalıb gəlib mənə aparacaqlar. Bu da öləndə bunt qalxıb türmədə, bunt qalxızıblar ki, bunu bastırmasında gələn olacaq. Allah rəhmət eləsin, Zöyrab dedilər, Zöyrab, bir də desən, Əhməd ağa olub o kişinin adı. Gediblər buradan, Zöyrab da yaxşı kişi olub, yaxşı cahil olub. İndi bu cahil deyəndə özür istəyirəm. O cahil sözündən döyür o. Bir va cahil, bir va cahil. O cahil də ərəb sözü deyil, cahil də elə ərəb sözü deyil. Cahil yəni başçı, qabağda gedən, mərd, belə bir mənada. Yaxşı cahil olub, kətdə də. Şükür Allah, indi də var. Allah o kişiyə rəhmət eləsin. Onlar çox danışıblar. Allah o kişiyə rəhmət eləsin. Bəs qala Ramananı gəzəndə,
o məscidin qapısında dua edən asaqqal kişi yadınızdadır. Biz də unutmadıq. Mən çox üzr istəyirəm ki, bax belə bir məqamda sizi ayırıram, amma biz bayaq orada çəkilişə hazırlaşırdıq. Bir 6-7 dəqiqə olar ki, siz dayandınız qapıda, bu köhnə məscidin qapısında dua elədiniz. Mənə maraqlıdır ki, bura çox nadir hallarda gəlirlər, burada dayanıb dua eləyirlər. Bəli. Nə ilə bağlıdır ki, siz məhz bura gəldiniz və nəyə görə yalvarırdınız Allahdan, nə xahiş eləyirdiniz, təşəkkür eləyirdiniz, bilmirəm nədir, onu öyrənmək istəyirəm sizə. Bilirsən oğlum, mənim burada dua eləməyimin əsas məqsədi bizim şəhidlərdir. Allah rəhmət eləsin. Biz bu Qarabağ şəhidlərimiz, o qədər cavan uşaqlarımız, evlilərimiz, yaşlılarımız, vətən üçün gediblər, vuruşublar, Allah onları qəni-qəni rəhmət eləsin. Canlarını qoydular bizə görə. Balalarından keçdilər, ata-analarından keçdilər. İldə əsasən bizim gənclərimiz. Gözü yaşlı qalan gəlinlər qaldı, balalar yetim qaldı. İndi deməyim nədir? Bizim birinci borcumuzdur ki, hər gün onlara dua edin. Yenə də Quranda ayə var. Zərrə qədər yaxşı əməlin var, savabını aldısa. Pis əməlin var, cəzasını aldısa. Və bundan artıq yaxşı əməl nə ola bilər ki, şəhidlərimizə belə dua edinsə? Bizim üçün bu şəhiddə bir böyük məktəb yox, universitetdir. Bəli, düzdür. Mən sizə təşəkkür eləmək istəyirəm. Allah sizə ürəyinizcə versin. Çox sağ olun, səmimiyyətinizə görə. Çox sağ olun. Çox sağ olun, Allah sizdən də razı olsun. Ötən verilişlərimizdə olan maraqlı məqamları sizə bu dəfə xatırlatdıq. Amma bu demək deyil ki, Bakı gündəliyi sona çatır. Əksinə, mövsüm bitir, hər şey isə hələ qarşıdadır. Bizim hələ gəzəcəyimiz Bakı yerləri çoxdur. Görüşərik.